Qırmızı dənizdə də gərginlik səngimir. Yəməndəki Ənsarallah hərəkatının silahlıları İraq İslam müqaviməti ilə birgə İsrailə qarşı iki hücum həyata keçirib. Aşdod şəhərindəki hərbi obyektlərə qanadlı raketlərlə zərbələr endirilib. Bu barədə hərəkatın sözcüsü Yahya Səriyə məlumat verib. O, həmçinin İsrailə üzən bir gəmini hədəfə aldıqlarını və gəminin ciddi zədələndiyini açıqlayıb. Gəmi İsrail limanlarına girişin qadağan edilməsi qərarını pozduğu səbəbilə ballistik raket və dronlarla vurulub. Amerika Birləşmiş Ştatları Silahlı Qüvvələrinin Mərkəzi Komandanlığının məlumatına görə, qiyamçı husilər Qırmızı dənizdə Yunanıstanın Totor gəmisinə də zərbə endiriblər. Nəticədə mühərrik bölməsi zədələnib və gəmidə böyük sızma meydana gəlib.